tutmaya yox, mənim tutmaya. Vazari. F6'una. Yuka. Heç sənə yox. Deyir gülmə, özü ölür ha gülməyə. Həsən. Pozaydı. Ağa. Yo, yaxşı düşmür. Belinə belinə niyə vursan? Həsən. Sen de gül, o gülür sen de. Gülün sana göre. Al. Yarım saat. Vazari. Evet sen ya. Bir el eleyin kameraya. Kameraya el eleyin. Murat el ele kamera. Axırıncı dəqiqə gedir. Ucuzursan. Ucuzursan. 45 saniyə qalıb bir nəfə hissən. Murad üçün hissənib bax. Murad ucuzursan. Hissən. Dalaş ipan. Vazar yavaş et. Pom. Sonra vadi. Elvi kaldır sevim de. Eləmə, eləmə, ucuzub ona görə ağlayır. Heç sən yoxdur, burnundan fıtdalıq gəlirdi. Nasıl yaxşıdır? Adam ömrə ağlayırsa, yürüyək. Sən ağlayırsa, yürüyək sən.